Azərbaycanda noyabrda keçiriləcək möhtəbər tədbir COP29 ərəfəsində ölkəmizə qarşı xarici təzyiqlər get-gedə artmaqdadır. Daha dəqiq desək, Qərb ölkələri bu tədbiri açıq-aydın siyasiləşdirmək niyyətindədir. Ən mühim qlobal məsələlərdən biri iqlim dəyişikliyinin müzakirə olunmalı olduğu tədbirin gündəliyinə regionda gedən siyasi proseslər, geosiyasi vəziyyət gətirilir. Bu işlərə istiqamət verəndə Amerika Birləşmiş Ştatlarıdır. Birləşmiş Ştatların sifarişi əsasında Azərbaycanla bağlı böhtan və qarayaxma kampaniyaları həyata keçirilir. Amma ABŞ unudur ki, bugün ən çox neft istehsal edən, müharibə aparan, ekologiyaya ciddi ziyan vuran, bir sözlə iqlim dəyişikliyinə mənfi təsir göstərən ölkə məhz Qərbdir. Halbuki Birləşmiş Ştatlar və inkişaf etmiş ölkələrdən gözləntilər ondan ibarətdir ki, onlar iqlim dəyişikliyinə qarşı mübarizəyə ən az yox, ən çox vəsait ayıranlar olsunlar. Ətraf mühitdə baş verən hadisələr, xüsusilə ətraf mühitdə yaranmış problemlərin əsas səbəbi sənayecə yüksək inkişaf etmiş olan ölkələrin yaratdığı bir problemdir. Yəni bunlar yaradıblar bunu. Yəni həmin ölkələr əslində bu cür məsələlərin həllinə daha çox vəsait verməlidir. Bununla bağlı beynəlxalq sənədlər imzalamalıdır. Bu cür tədbirlərə yüksək dəstək verməlidir. Gəlin baxaq görək ən çox ətraf mühitə kim ziyan vurur? Əlbəttə ən yüksək inkişaf eləmiş ölkələr Avropa ölkələridir, Amerika Birləşmiş Ştatlarıdır. Əgər dünyanın problemlərindən danışırıqsa, dünyanın çox böyük problemləri var. Məsələ COP29-un siyasiləşdirilməsindən gedirsə, o zaman Birləşmiş Ştatları necə deyərlər qırmayaq. Tədbirin gündəliyinə dünya əhəmiyyətli məsələləri gətirək. Məsələn, Qərbin apardığı müharibələrə toxunaq. Bugün silah istehsal edən və ixrac edən ölkələrin başında Amerika Birləşmiş Ştatları olmaqla Qərb və inkişaf etmiş ölkələr tərəfindən ədalətsiz müharibələr aparılır. Nəticədə dağıntılar artır, ekoloji fəlakətlərə yol açılır. Burdan da bir digər məsələ ortaya çıxır. Hərbi sənayenin iqlim dəyişikliyinə təsiri. Hesablamalar əsasən bugün qlobal tullantıların 6%-i, hətta bəlkə də daha çoxu hərbi sənayenin payına düşür. Müharibə məsələsindən digər bir mövzuya daha yol açıldı. Söhbət niyə kolonializm problemindən gedir? Tədbirdə bugün hələ də müstəmləkəçilikdən əziyyət çəkən, təbii sərvətləri istismar olunan, hüquqları pozulan xalqların taleyi də müzakirə edilməli, COP-un tribunasından onların da öz haqlı tələblərini səsləndirməsinə imkan yaradılmalıdır. Birləşmiş Ştatlarının 80-dən yuxarı ölkədə 750-dən yuxarı hərbi birləşmələri var. Silahlanmaya 2 trilyon 200 milyard pul sərf edir. Dünyanın problemlərinin həllinə diqqəti yönəltmək əvəzinə bu və digər geopolitik maraqları üçün beynəlxalq xarakterli tədbirlərdən də sui-istifadə etməyə cəhd göstərirlər və əlbəttə bu cəhdlər də yol verilən deyil, bu cəhdlər bumerang olaraq onların özlərinə qarşı yönələcəkdir. Xatırladaq ki, oktyabrın 5-də Milli Məclisin bir qrup deputatı Xarici İşlər Naziri Ceyhun Bayramova məktub ünvanlayıb. Məktubda Birləşmiş Ştatlarla sazişlərə xitam verilməsini, USAID-in layihələrinin dayandırılmasını, Azərbaycan və Birləşmiş Ştatlar arasında münasibətlərin yenidən nəzərdən keçirilməsi üçün bəzi addımların həyata keçirilməsini istəyiblər.